Salamu alaykum. Qısa bir məsələyə toxunmaq istəyirəm. O da xüsusən kişilərə aidd. Bəzi e, kişilər var, bəziləri var. E, zövcələrini təhqir eləməyi, döyməyi, vurmağı kişilik əlamətlərindən görürlər və yaxud da güclülüyün bir işarəsi kimi görürlər. Və xüsusən də dostunun yanına düşəndə, nə bilim qohuma qarabalarının yanında olanda Və və yaxud da başqalarının yanında olanda bağırıb çığırmağı, istərsə telefonda, istərsə canlı. Bunu bir kişiliyin əlaməti görür və yaxud da sanki başqalarının yanında sərt olduğunu sübut eləmək istəyir. Deyirəm ki, qardaş, bu kişiliyin əlaməti deyil. Bu sənin heybətli olmağın əlaməti deyil. Bu sənin sərt olmağın əlaməti deyil. Bu sənin həqiqətən ailənə dəyər verməməyinin əlamətindəndir. Sən zəvcənglə övladların anası Həyat şərikin kimi davranmağa məhkumsan. Əgər hörmət